gəlməyinizin səbəbi nə idi? Və bu müddətdəki siz ən gənc yaşınızı bu yolda qoymuşsunuz. Aya, edə bilirsiniz ki, o istəyinizi ələ gətirəsiniz? Bu mövzuda bir məlumat sizə verəsiniz. İcazə verin ki, ondan qabaq mən Azəri həmvətənlərlər burada, Hamburqda salam edeyim və təşəkkür edeyim sizdən ki, məni dəvət elədiniz bu sahibiyə. Amma mən uşaqlıqdan çox söyürdüm ki, teatrda ya sinemada işləyəm. Onun üçün o mədəsədən başladım. Mədəsənin teatrında işləyirdim. Sonra dublin filmə məşğul oldum. Dublin film 5-6 il işləyirdim. Ondan sonra məni istədilər sinemaya. Onda mənim işim oradan başlandı. Amma siz soruşdunuz ki, mən razı olmuşam indiyəcən işimdən. Mən fiş edirəm ki, bu kino sənəti bir böyük sənətdir ki, Dərya Təçin və mən bir qətrəyəm onun içində və hələ çox mənim işim var ki, eləyə biləm ki, məni razı eləyə. Yox, mən hələ əslən razı olmamışam. İstərdim ki, sizin öz dilinizdə, öz adınızın haqqınızda bir məlumat verəsiniz. Mənə də anam bir başqa böyük hediyədir ki, Allah veribdi. Və mən anamdan həmişə təşəkkür edirəm, bərin ki, məni çox yaxşı tərbiyyət elədi və verdi içtimərə. Və arzum odur ki, onu görə biləm. İndi 18 ildir ki, mən görə bilməmişəm onu. Və əlbəttə məni bağışlayın, mən az bəs bu yanda, o yanda qalmışam, heç bilmirəm haradayım. Odur ki, biraz da türkünü düzəməli danışa bilmirəm. Odur ki, məni bağışlayın. Siz ola bilər buyurasınız, bu filmin senaryosunu kim yazır? Bəli, Azərbaycan sənətkarlarımızdan da bu filmdə iştirak edirlər. Həqiqətən tanıyırsınız Rüstəm bəy, bir dənə böyük yazandı ki, bu senaryonu yazıbdı və o cürcə ki, yenə bilirsiniz, Rüstəm bəy 2 il bundan qabaq caizə Oscarda çox ehtiram oldu, bərin ki, o bir dənə dastan, bir dənə yazmış var idi ki, Rusi dilicə. Fəbət o Rüstəm bəy də həm təhiyyə konandədir biraz, həm yazıbdır dastanı və ayrı təyik edəndə ki, o da Azəridir, Rafiq bəy. Onu həm kariyerdanlıq eləyib, həm də ki, onu təyik eləyibdir. Və mən fikir edirəm ki, bir dənə çox yaxşı, gözəl film olubdur. İnşallah bu gələcəkdə bir... Bəli, bəli. Bizim bir... Ayrı bir sənətkarımız var ki, deyə bilirəm ki, o da dünya səviyyəsində tanınmış bir sənətkardır və ələxüsus Azərbaycan xalqı çox gözəl onu tanıyır və o ayrılıq mahnısı ilə oxumağa çox məşğul oldu. Ququş xanımdır. İstəyirdik ki, sizin nəzərinizi bilə ki, siz o nə cür qiymət verirsiniz Ququş xanımın sənətinə, hürəninə? Çünki bilir ki, keçmişdə siz bir neçə film Ququş xanımına oynamışdınız və ya yaxşı olmazdı ki, Ququş xanım da öz ana dilində gəlirdi, yəni taas ya kinoda, kino filmində bir iştirak edirdi. Nə cür? Hətmən yaxşı olardı, onu gələ siz özünüz ondan soruşasınız ki, hətmən o da istəyəcəkdir ki, sövəcək ki, ana dilində bir kino çəkə. Amma o 4-5 filmi ki, biz baxam oynadıq, çox mənə ərzişməndidir. Düzdür ki, ticarəti filmidir, amma və hər hal həm o işini görmüşdü, həm mən və ərzişli hünər pişədi və ərzişli oxuyan. Mən həmişə ehtiram edirəm. Sağ olun. Sizin izninizlə, əgər olsa istəyirik, biraz gedək sizin şəxsi və xüsusi yaşayışınıza görə.
Çünkü onun eminim ki bizim tamaşaçılara da çok maraqlıdır ki bilirler ki siz harada dünyaya gelirsiniz, ya evlenirsiniz, evlisiniz, yani hayat yoldaşınız var ve hansı ilde, neçe ilde evlenirsiniz, evladınız var mı? Ve eğer var değil, neçe demedi ki... Kususi sual. Eğer kususi, eğer o imkan hattı ki eğer olabilir bir cevap verirsiniz. Çünkü ben yakinim ki, eminim ki tamaşaçılara maraqlıdır ki bunu bilirler. Çünkü sevilen sanatkarlarına həmişə əlaqələri var ki, bilirler ki, hususi yaşayışları da ne cür keçir. Bəli, mən Xoyda, Təbrizin Xoyunda mən anadan olmuşam. Orada 5-6 ay oradaymışam, ondan sonra Tehran'a gitmişəm, Tehran'da yaşamışam. Və indi 18 ildir ki, Los Angeles'da Amerikadayam. Və 5 ildir ki, mən evlənmişəm, xanımım Türkdür, Azərlidir. Xoşbəxtana və adı Kətayundi çox iftihar edirəm ki mənim yollaşımdır evdaşımdır və çox da mən təşviq edir işimə və inşallah bu dəfə ki Bakıya gələndə Bahim gələcəyi xulda ola işi oranda görəcəksiniz orada inşallah. İnşallah. Bir əlbəttə suallar çoxdur amma istəmirik sizin vaxtınızı çox tutaq. Bilirik ki işiniz var indi bundan sonra gedəcəksiniz. Mesela festivalda olan tamaşaçılar ki orada vardılar və filmlərə seyredirlər onlara Hatvan bir müsahibədə orada varızdı ki, orada gedəcəksiniz, ona görə vaxtınızı çox tutmuruq. Ünüz müəllim, istərdim ki, nəzərinizi buyursunuz hünər möridində və siyasət möridində. Ay, ya siyasət hünərdən ayrıdır, ya hünər və siyasət bir-birinə bağlıdırlar? Mən fikirləyirəm ki, siyasət də hər hal, hər kəsin zindiqanlığında siyasətdir, vardır. Amma belə xəst qoyursunuz onun üstünə adına, onda fərq edər ki, o siyasət gəlir hünərə. Mən şəxsən müxalifəm. Bəli, ki, mütəqədəm ki, o siyasət həqiqəti yoxdur. Siyasət xəşindir, çox. Siyasət şəqidir, çox. Və hünər lətifdir, şairanədir. Və bu iki bir-birinlə oxumur əslən. Bunları eləyə bilməzsiniz bu cür. Uyğun olasınız. Bəli, uyğun olasınız içinə. Ondan müxalifəm. Mən siyasət filmdə, kinoda, ya teatrda siyasətlə müxalif deyirəm. Amma o vaxt müxalifəm ki, onda şuar olur, Zindabad, Murdabad çıxadırlar. Onları mən müxalifəm biləsinə. İstərdir ki, Behruz müəllim, siz öz ürək sözlərinizi qurbətdə yaşayan Azərbaycanlara və vətəndə yaşayan Azərbaycanlara buyurasınız. Mən fəqat deyə bilərəm ki, möhkəm olsunlar, həmməsdəki çox həmməsdə olsunlar və istiqamət eləsinlər, onlar ki, eşikdədirlər və bilsinlər ki, biləxərə bu cür qalmayacaq həmişə və ümidvar olsunlar həzada və bilsinlər ki, mən həmişə onları çox-çox-çox sevirəm. Bəxüsus, Bakı həmvətənləri çox mənə ehtiram elədilər, mən heç vaxt yadımını fəramuş eləməyəcəyəm, heç vaxt yadımdan çıxmayacaq və həmişə onlara təzim elərəm.